Baxın əziz müştərilər, bu cür koftalarımız da hamısı 5 manatdır. Bir-birindən gözəl koftalar gəlib. Görünüzdə gözəl jaketlər, materiallarına fikir verin, hamısını bir-bir qaymaq kimi koftalardır. Hamısı 5 manatdır bunların, hamısı bir-birindən də gözəl çeşitlər var içində, hamısını at görsünlər. Bütün çeşitlər hamısı, bax burada gördüyünüz koftalar hamısı 5 manatdır. At bunu da, bunu da. Parçalarına baxın, görünüzdə gözəl yumuşaq parçaları var. Etiketlerini de göster. Onları da koyacak. Hamısı bir-birinden güzel. Koftalar 5 manattan deriz müştəriler. Bak bunlar hamısı 5 manattır. Fərqli rəngləri var. Çeşitləri var. Bunların içinde vadalaskalar var. Hamısı 5 manata. Bəli. Jaketler var. Bak bu jaketler de hamısı 5 manattır. Kim istəsə görüntülü zəng eləyib hamısını seçə bilər. 5 manattan əldə eləyə bilərsiniz. 050 770 193 55 əlaqə nömrəmizdir. Qoy bura, qoy bura. Onları da qoy. Hamısı 5 manata və parçalarına fikir verin. Necə gözəl də materiallar var. Jaketlərdir, koftalardır. Bax bunlar hamısı 5 manatdır, hamısı. Göstər onları da. Hamısını göstər. Parçaları da çox qəşəngdir. Materialları yumuşacıq, yumuşacıq. Böyük bədənlər də var. Bax bunlar böyük bədənlərdir, orta yaşlı xanımlar üçün. Hamısı 5 manatdır bunlar. Bir-birindən gözəl koftalar gəlib, hamısı 5 manatdır. Yaxından parçasına baxın, 25 manata, 15 manata olan koftalar hamısı, bəli, 5 manatdan əldə eləyə bilərsiniz bunları da. 050 771 93 55 məlumat üçün əlaqə nömrəmizdir. Bunların hamısını 5 manatdan seçib götürə bilərsiniz.